Salam əhəliyyətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır kəsəbəsində əsas prospekt yolunun tam yaxınlığında gözəl bir həyət evi satışa çıxarılıb. Gördüyünüz kimi baxın biri-bir -bir gözəl məhəllədə yerləşir. Əsas magistral yoldur, oradadır. Gözəl evimiz də bax burda yerləşir. Ev Masazırda, baxın bu ərazi Bravo Marketin yaxınlığı adlanır. Qapı uzaqdan idarə olunma jali sistemi ilə təchiz olunub. Gördüyünüz kimi evin belə bir xarici görünüşü var, qapısının önünə kimi asfaltdır. Ev 3 mərtəbəlidir. Yəni xarici görünüşdən 2 mərtəbə görsənir, amma 3 mərtəbəlidir. Alt hissədə 1 mərtəbəsi də var. Çox yüksək səviyyədə tikilib, təmir olunub. Mərtəbələr arası monolit betondur. Baxın bu formada xarici görünüşü ola, gördünüz kimi. Yəni həqiqətən çox maraqlı bir evdir, yüzləməyə dəyər. Videonun daxilində evin bütün otaqlarının görüntüləri sizə tam dəqiq şəkildə göstərəcək. Burdan yan tərəfinə keçməyə yer qoyulub, gördünüz kimi. Baxın, belə bir həyətiyə sahəsi var. Bu formada həyətiyə sahəsi var, hörmətli izləyicilərimiz. Nəzərə çatdırmaq istəyirəm ki, ev magistral yola çox yaxın bir məsafədədir. Baxın, belə bir xarici görünüşü var. Xarici görünüşünü sizə bir daha təqdim edib və evin içilə daha yaxından tanış olaq. Ev Az öncə də vurğuladım kimi 3 mərtəbədir hörmətli izləyicilərimiz. Daxil oluruq evin birinci mərtəbəsinə. Evdə e, son təmir, texnolaşma işləri qalır. O da alıcının zövqünə buraxılır. Divar kağızları və hamam aksesuarları alıcının zövqünə görə təyin olunacaq. Bura birinci mərtəbədə olan dəhlizi gördünüzsünüz. Belə bir dəhlizi var. Burda qonaq otağıdır. Mətbəxdir və girişin burada ön hissəsində belə bir sanitari qovşağı var. Dik növbədə daxil olub qonaq otağına. Baxın, qapılar da çox gözəl şəkildə seçinib. Bu formada qonaq otağı vur örmək istəyəcəyiz. Yəni bu evi bu formada görüb elə də təlandırmaq mümkün deyil. Amma bir daha da vurğulamaq istəyirəm ki, divar kağızları alıcının zövqinə buraxılır. Bu da gözəl bir seçimdir. Baxın, burada tavanda gizli şevaların yeri qoyulub. Yəni birbaşa alıcının öz zövqünə görə bu yerdə qalmış qısa təmir işlərini alıcının zövqünə görə tənimləmək mümkündür. Bura ikinci mərtəbəyə qalxan planlar durmətdir üzəyəcəyimiz. Baxın, gözəl, yəni mərmərlə yığılıb, qəşəng yəni, bax belə bu formada səriqərlə işlənilib. Burada belə bir Mətbəximiz var. Mətbəxinin ölçüləri kifayət qədər genişdir. Ən əsası da odur ki, bu ev Masasar qəsəbəsində əsas prospekt yola çox yaxın bir məsafədədir. Çox yaxın məsafədədir. Yəni əsas yoluna arası cəmi 20 metr təşkil edir. Baxın, burada birinci mərtəbədə də belə bir sanitari qovşağı var. 3 mərtəbədir. Hər mərtəbə arası monolit betondur. Və o, eee, burğuladığım 3-cü mərtəbə, bax buradır, hal-hazırda oranı sizə təqdim edəcəm. Və burada da 2 otaq mövcuddur. Bir sanitari qovşaq var. Gördüyünüz kimi, belə cama ilə düşürük həvə doruğ hissəyə. Və bu bu mərtəbə ümumilikdə ümumən isti polla təchiz olunub. Baxın, burada da belə bir qonaq otağı var. Burada məsələn, qalan adam iş otağı kimi və hətta otaq kimi də istifadə edə bilər. Yəni tam hazır şəkildə təmir olunub. Bax gördüyünüz bu hissə hamısı istip oldu. Burada TV stand da qoyulub. Daha dolusu televizor üçün yer qoyulub. Və burada sizə belə bir yataq otağını təqdim edirəm. Baxın belə bir meh təo Burda da sanitarlar qovşağı mövzusu hörmətinizdəcəyəcəyimiz. Qiymət 135.000 manata təklif olunur. Bu start qiymət hörmətinizdəcəyəcəyimiz. İlkin qiymətdir. Real alıcı ilə qiymətdə razlaşmaq mümkündür. Aboy, yəni divar kağızları, hamam aksessuarları alıcının zövqünə buraxılır. Yəni bu qiymətin içində divar kağızları və hamam aksessuarları alıcının zövqünə görə təqdim olunacaq bir başqa var. Və gəlirik 3-cü mərtəbəyə. 3-cü mərtəbədə yataq otaqlarını səyiqəyə edəcəm. Baxın, burada da belə bir, bir dəhliz var. Bu formada dəhlizdir. Dəhlizin başı tərəfində balkondur. Hörmətli zəncəyimiz, dəhlizdən daxil oluruq. Birinci yataq otağına baxın, belə bir yataq otağı var. Bu da növbəti yataq otağıdır, həttələ izləyəcəyimiz. Onu da nəzərinizə çatdırım ki, ev Yeni Qurtuluş 90-lıq yaşayış kompleksinə də yaxın bir məsafədədir. Ən azı də məktəb, bağça, bir sözlə yaşayış üçün zəruri olan bütün obyektlərlə təmin olunmuş bir ərazidir. Baxın, burada növbətçi həyat otağıdır. Ola bilər video görüntü şəklində otaqların ölçüləri biraz qanuni formada düşər. Yəni ən yaxşısı bu evi bəyənisiz gəlib yəni, yaxından baxmaq daha məsləhətdir. Burada da bir-bir Saytə qovşağı var. Və burda belə bir, -bir balkondur. Çox gözəl şəkildə dəmirlərlə yığılıb belə bir, -bir həyəti var. Elə məsləhət edəcəyimiz bura qədər. İzlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilkin evlərlə birinci olaraq siz tanış olasınız. Diqqətinizə görə təşəkkürlər.